Biz indi Şəkinin ən gözəl guşələrindən birindəyik. Yəni bu yer adlanır Narın Qala. Sözün arxasında bir qala sözü var. Əvvəlində də narın sözü var. Həqiqətən elə narın qaladır. Gözəl dağların qucağındadır bu məskən, bu gözəllik. Çox xoşumuza gəldi. Bugünkü gözəl günümüzü belə gözəl yerdə keçiririk. Çox özümüzü xoşbəxt, rahat, duyğulu hiss eləyirik. Bayram günü gəlmişik. Bəli, bayraq günü günü. Zəfər günü günü. O qədər xoşbəxtik. Bayramı nə qədər belə həvəslə keçiririksə, bir yerdə olmağımız da bizə o qədər təsir edir. Müəyyən müəllim qrupumuzdur. Bir yerdə, ayda bir dəfə görüşürük. Duyğularımızı, xatirələrimizi bir yerdə danışırıq. İndi bu yeri, gözəl məkanı Tahirə müəllimə lentə alır. Baxırsınız da təbiətə, havaya, səmanın maviliyinə, ağ-ağ buludlar. Dağlara bir baxın, bir hissəsinə duman gəlir. Bir hissəsi hələ ki yaşıldır. Təbiət müxtəlif rənglərə boyanıbdır. Bir şəkil var, adı payızda yazdır. Mən həmişə fikirləşirdim onun mənası nədir. Doğrudan da yaz rəngləri də var hal-hazırda. Şəkiyə xoş gəlmişik, xoş təəssüratlarla.